Bəzən adrenalin dolu anlar yaşamaq üçün gənclər üz tutur qorxu evi adlanan əyləncə məkanlarına. Qorxan da qorxmayan da o qaranlıq otağa girib sürpriz kabusla üz-üzə gəlir. Bu dəfə isə gələn qonağı ürkütməyə çalışan o kabus gözləmədiyi reaksiyayla qarşılaşır. Qaranlıqda kabusun ona yaxınlaşdığını görən gənc oğlan cəsarət edib elə o qorxulu adamla valet oynamağa başlayır. Donub hərəkətsiz qalan kabus nə baş verdiyini dərk edə bilmir. Bəlkə də kabus obrazı yaratdığına görə də peşman olur. Yenə də işdən salamat qurtulur və əslində deyərdim ki, romantik abuhava yaranır. Görünən isə odur ki, pozitiv olmağı bacaran adam hər məqamda əhvalını qoruyub saxlaya bilir. Bəs siz bu cür qorxu evlərinə gedərkən necə reaksiyalar vermişsiniz?